Burada cəbhədən danışdıq. Xalq cəbhəsi xalqa, bax, yekun fikrimi deyirəm ha, Qabilin fikrini deyirəm ha, yekun fikri. Xalq cəbhəsi xalqa lazım olan partiyadır. Xalq cəbhəsi ola bilər hardansa nə isə təsir edən dairələr ola bilər, hardasa kimlərəsə. Bu xalq cəbhəsinin ümumi xalqa gələcəkdə verəcək faydanın qarşısını alacaq qədər durumda deyil. La belə deyək də. Tutaq ki, deyirsə, Əli Kərimli hökumətin adamıdır. Eləmi? Eləmi? Əli Kərimli. Tutaq ki, deyirsə, Əli Kərimli hökumətin adamıdır. Tutaq ki, deyirsə, Fuad Qəhrəmanlı hökumətin adamıdır. Ya xalq cəbhəsinin başında duran 5 nəfər hökumətin adamıdır. Qardaş, xalq cəbhəsi böyük bir ordudur. Xalq cəbhəsi bu inqilabi məsələləri həll eləyəsi bu. Görürsünüz, çevirməyə də bacarıqlı bir partiyadır. Bu xalqa gələcəkdə lazım olacaq bir partiyadır. Dəliqanlıların, dəlilərin çox olduğu partiyadır. Sabah yenə deyirəm, bu hökuməti yıxandan sonra hər şey yaxşı olacaq. Deyəcəksə Qabil, bən Heydər Əliyev də bir nəfər tək idi də, gördün, deyirsən ki, bu tək olsa, yəni lap 5 nəfər belə hökumətin əlində oynasa, o qədər təsir eləməyəcək gələcək hökumətə. Bəs Heydər Əliyev tək adam idi. Gördün, 91-lər dedilər, nə dedilər? Ölkəni bütün qozlağına doladılar. Birincisi, Heydər Əliyev elə Elçi bəy özü gətirdi. Elə Elçi bəy komandası, elə Heydər Əliyevin komandası idi 99%. Üstəlik Elçi bəyin və Heydər Əliyevin dalında Rusiya dururdu. Elə deyirlər, kəs başını, öldür. Siz xəbəriniz yoxdur, xəbəriniz olsun ki. Ona görə, indiki gələn hökumət isə, bu da Rusiya yıxılandan sonra imperiya, indiki gələn qərbin təsir dairəsində olacaq hökumət olacaq. Baş kəsməkdən başqa nələrsə düşünəcək, ən azından hökumət olacaq. Yəni, yaxşı olacaq, belə deyək. Yəni, xalq cəbhəsini dışlamaq lazım deyil. Xalq cəbhəsi kim hökumətə gəlsə də lazım olacaq bir partiyadır. Xalq cəbhəsi inqilabda, inqilabi proseslərdə avanqard olacaq bir partiyadır. Xalq cəbhəsi xalqı o meydan hərəkatında yönədəcək bir partiyadır. Xalq cəbhəsinin tərkibində, içində çox-çox qeyrətli oğlanlar var, oğul və qızlar var. Yəni ona görə dəyərli vətənlərim, xalq cəbhəsinə düşmən gözündə baxmayın. Hətta müsavatın başında nə qədər Əliyevlərin adamı olsa da, dursa da, mən müsavatın belə qeyrətli oğul və qızlarına cani dildən yanaşıram. Yəni, sevərək yanaşıram. Biləsiniz ki, qaldı ki, Əli Kərimli birbaşa İlham Əliyevdən, Mehriban Əliyevdən kontakt ola bilməz, hansısa klanla deyə, hansısa güc strukturla əlaqəsi ola bilər. Və bu dünya tarixində 2 dəfə qullar üsyan eləyibdir. 2 dəfədən başqa hələ son tarixdə hökuməti yıxmaq üçün hansısa klanlar, hansısa güclər dəstək verməlidir. Yoxsa hökuməti yıxmaq mümkün deyil. Sadəcə qınanılan tərəflər var, biz qınayırıq. Sadəcə elənə bilən tərəflər var, biz qınayırıq. Sadəcə görürüz, dünən danışdıq. Gördünüz, ən böyük mediyası kimdir? Qənimət Zahid. Ən demagog adamı kimdir? Belə həyatsızcasına adamla cırmaqlaşan adam kimdir? Cəbhədə Fuad Qəhrəmanlı. Fuad Qəhrəmanlı. Gördünüz, adam bir illik istefa verir, təzdən gəldi. Adamda üz var, bacarır. Fuad Qəhrəmanlı ilə Qənimət Sıraz tez bazar çıxdılar. Gördünüz, mühacir hökumətini vurmağa başladılar. Mühacir. Nə bir fala baxmısan sən? Fala baxmısan? Nə bilirsən, mühacir hökumətin quracı İlqar Hacıyevə xəbərin var, hansı güclər dəstəkləyir? Sən xəbərin var, Makron Mirzəlidən danışır. Ha? Ay Qənimət bəy, ömür boyunda, ömür tarixində bir dəfə Makron sənin adını çəkib, ay Əli Kərimli, ay Mavinləri, ay Cəmil bəy. Amma Makron Mirzəlinin adını çəkir. Makron indi gəlir Azərbaycana, İlham Əliyevdən Mirzəli söhbətini deyəcək. Makaron. İlqar Hacıyevin gücünü bilirsən mi, necə
FBI'dan əlaqədə olduğunu, federallarla, CIA'yla əlaqədə olduğunu bilirsən mi o güclərlə? Neye göre siz necə deyirlər? Hansı AXCP, bu da Elşad Bey yazır, hansı AXCP'çi Sokar'dan video çekir? Hansı AXCP doludur da ne kadar parti vermişsiniz? Avropa hamısı AXCP'çidir. Hansı Sokar'dan video çekir? Hansı blogger eləyir, hansı yaxşı media çıxır, hansı bir Qabil'in gördüyü, Elşad'ın gördüyü fəaliyyətin mində bir faizini edir. Qənimət bəyə də deyəndə mən deyir, mən cəbhəçi də öyle, mən müstəqil mediaya. Yəni, gördünüz mü siz necə tez reaksiya verdilər? Bələkdəykən boğmağa çalışdılar. Necə ki, Elçi bəy? O milli ruhumuzu bələkdəykən boğdu, öldürdü ölkəni Heydər Əliyevə öz sadiq rəhbərinə, rəisinə təhvil verdi. Bax, bunlar da belədir. Gördünüz mü? Özlərindən başqa. Nə bilirsiniz? Bax, bəlkə Amerika yaratdıq, ay sağ ol, əla, super. Öz aramızda nazirlər, öz aramızda prezident, bax belə təşkilat çıxdıq, bax belə quruq da indi. Həmşəki kimi çıxmırıq, bu dəfə prezident filan kəsdi, bu dəfə nazirlər filan kəsdi, lafı o dərəcdə getdik ya getmədik. Nəyi pisdik? Bu anlamda dəstək verilən Amerika, pulumuz da var çıxmağa mediaya, hörmətimiz də var çıxmağa mediaya. Çıxdıq mediaya, bu anlamda Amerikada güclər, yenə deyirəm, dəstəklədi bizi. Bizi dəstəklədi. Elə belə adamlar deyilik, dəstəklədi bizi. Dəstəklədi bizi və nədən qarnınız ağrıyır? Niyə soğan yemiksiniz, içiniz niyə göynüyür? Ha? Yaxşı, Süleyman Süleymanlı var da blogger. O günləri çıxdılar da, mediada da paylaşdılar. Ondan qabaq da paylaşdılar. 2-3 dəfə təşkilat yaratdılar. Nə bilim, nələr yaratdılar. İndi də bir təşkilat yaradılar. Nə bilim, nağarırlar. Niyə Qənimət bəy buna reaksiya vermədi? Niyə Qənimət bəy buna reaksiya? Niyə Fuad Qəhrəmanlı buna reaksiya vermədi? Tıpkı bax məni terrorda itham eləyəndə necə cumdular ha? Bax indi də elə cumdular. Dinə də deyilə burada danışmaq çətindir. Avropada cəbhəçidən çox kim var? Niyə danışmırlar bə? Niyə aksiya eləmirlər? Niyə sokaqlarda gedib video çəkmirlər? Ha? Sadəcə olaraq deyir, özünüz umaç oyanmırsınız, başkasına əriştə kəsirsiniz. Özünüz bir şey eləyənmirsiniz, başkasına məsləhət verirsiniz. Başkasına nə bilim, nə eləyirsiniz. Lobby təşkilatı yaradın, deyir. Lobby təşkilatı. Lobby təşkilatı. Nəsə, çox uzatmayayım. Sağ olun, salamat qalın. Mən görürsüz hər yerdə deyirəm. Cəbhəçilər paxıldı. Cəbhəçilər özündən başqa heç kimi bəyənmirlər. Cəbhəçilər necə deyərlər? Özündən başqa heç kimi bəyənmir. Cəbhəçilər qısqançlıq eləyir. Cəbhəçilər paxıllıq eləyir. Özlərindən başqa böyümək istəyən adamı görmək istəmirlər. Bax, Qənimət bəy əvvəllər məni efirə çıxardırdı. Yadızdadır 2 il bundan qabaq. Yadızdadır mı? 2-3 il bundan qabaq. Qənimət bəy heç olmasa 6 aydan bir, 3 aydan bir məni efirə çıxardırdı. Qənimət bəy heç olmasa Turan televiziyasında mənim videolarımı yayımlayırdı. Elə deyil mi? İndi niyə Qənimət bəy 1 ildir, 1 il yarımdır məni bir dəfə də yayıma çıxartmayıb? Niyə? Qabil çox böyüyüb. Hələ orada çıxıb, daha da böyütmək lazım deyil bunu. Çox böyümüş adam sərf eləmir. Necə ki, əvvəllər Rusiya 5-ci kolona Ramiz Mehdiyevə İlhamın da, Mehribanın da, müxalifətin də böyüməsi sərf eləmir. Hamısı tempində qalmalıdır. İndi niyə çıxartmır? Baxa, Qənimət bəy niyə çıxartmır mənə efirini? Necə dəfə demişəm çıxartmıyıb? And olsun Allaha çıxartmıyıb. Niyə? Niyə çıxartmıyıb? Keçə dəfə də çıxartdı məni. Bir dəfə çıxartdı Allah bundan qabaq Niyamədin bəy barədə danışmalıydım. Efir qapaq rəsminə başqa adamı qoydu. Qapaq rəsminə başqa adamı qoydu. Həmin adam bir saat danışdı. Sonra o adam efirdə ayrıldı. Təzdən mən girdim efirin axırına. Özə lazımsız bir zamanda özə canlı yox ha. Cansız yayım. Bir orasını burasını kəsib çıxartmaq olsun. Nə olar? Dayı dedik, rəhbər dedik. Siz bizim müəllimimizsiniz. Siz bizim axsaqqalımızsınız.
Siz bize yol göstermelisiniz. Bilmediğimiz şeyleri sizden öğrenmeliyiz. Mən maşına oturdum. Mən heç vaxtı Kamaz'da düzü sürmüştüm. Mən ilk defa maşını necə sürmüşəm mən? Bir ilk defa. Deməli maşına oturdum. Hər dəfə rola baxırdım. Skors. Beləcə baxırdım da. Şof qabaqda oturan zamanlar. Bir dəfə lazım oldu. Maşına mindim. Birbaşa 20 yanvara oradan da Sumqayıta getdim gəldim. Birinci dəfə rola oturdum. Amma ona kimi ancaq baxmışdım. Baxaraq öyrənmişdim. İndi Qənimət bəy, Əli bəy, sizlərə baxaraq öyrənmişik sizdən. Sizdən oğurlamışıq sadəcə olaraq. Sizdən müəyyən siyasi gedişlərimi deyək, müəyyən blogerliyimi deyək, jurnalistikanım deyək, bacardığımız qədər öyrənmişik. Hətta Orduxandan da öyrənmişik. Bacardığımız qədər öyrəndik, qabaqda siz idiniz. Bizə qol qənət verməkdən, bizə yol göstərməkdən, bizi necə deyərlər bir yıxılmış vəziyyətdə. Bax, kimi hədəf alıramsa orasını deməyim də. Nəsə. Pis yerə getdim deyirəm. Bu söz deyirəm. Nəsə. Hansı hökumətə bağlı göt verən hədəf alıramsa sırası mənə deyirlər nə istəyirsən ondan. Deməyim də tabi ki. Nəsə. Qabirdən düzünə vallah deyirəm. Qurana and olsun deyirəm. Kim olur olsun deyirəm. Mənim məqsədim nədir? And olsun Allah. Qabil kimi bir oğlan gəlsin hökumətin başına. Ya Qabil, ya Qabil kimi bir oğlan gəlsin. Qurana and olsun deyirəm. Ancaq belə istirahətimi eləyim, mən daha yorulmuşam. Balıq mı tutum deyək. Bir o kürün qırağında balaca bir o karavan alıb qoyum oradan belə. Qarmaq atım belə balıq tutum. Yaxşı oğlanlarla bir həyatımı yaşayayım, mən. Onsuz da İlham Əliyev getsə, o qədər sıçıb batırıb ki, ora gələn hökumət, o zülüm çəkəcək, bir qırğın, dava, nə bilim, onu tut, bunu bas, onu belə, bunu elə, belə ucasxana olacaq. İnanın ki, zülüm çəkməyə gələcək ora təzə hökumət. Yəni, yenə deyirəm, mənim gözüm uçmur hansısa vəzifədən. Xalq nə deyirsə, o da olacaq. Söz yox. Amma, yenə deyirəm, Qabil kimi bir oğlan gəlməsə, cərrah gəlməsə, bütün o qangren verilən yerləri kəsib atmasa, bu ölkə düzələnməz. Əli Kərimlinin bu siyasi gedişinlə, bu ağılda xalq cəhbəsinlə, bu elçi bəy yolu gedən bu geri zəkalılarla heç vaxt ölkəni düzəltmək olmayacaq. Yekun sözüm budur. Partiya gözəldir, partiya seviləsidir, partiya da bizim partiyadır. Partiyanın başında duranların yanlışını görüb deyirik, yaxşısını da görüb deyirik. Dəstəklənəsi partiyadır. Amma bu gediş, yəni bu gediş sadəcə haradasa bizə təkan verə bilər. Ölkəni düzəltmək istəyirsinizsə, kanalizasiyasını, alt yapı, üst yapı, səhiyyə, təhsil, radikal adam lazımdır. Atatürk kimi adam lazımdır. Atatürk kimi adam lazımdır? Ən səmbətən, biləs. Sağ olun, salamat qalın. Mövzumuz dəyişdi Qənimət bəyin efirinə görə. Bütün bizim planımız pozuldu. İnşallah sabah planlarımı çatdıracam və mənim günorta efirimdə o olmuşdu, ən səmbətənlərim. Sonunda Qabildən düzünə. Qabildən düzünə. Amma bir şey deyim. Cəhbəçilərin nəyi varsa da efirimizə qoşulub suallarımızı cavablandırması efirimizə qoşulub sualı hələ mavinlər səviyyəsində bunu etməsi bu təqdirə layiqdir. Bunu biz alqışlamalıyıq. İndi gəlin görə Marif Hacılı ürəyi xəstə bizə qoşula bilərmi? Gəlin görək Əli Kərimlinin mavinlərindən başqa hansı partiyanın mavinləri bizə qoşulub bizim suallarımızı cavablandıra bilər? Ancaq bəlkə Quba Dibadoğlu ola bilər. Qalan heç biri Qabilin qarşısında durmağa risk eləməz. Nəsə alın. Nəsə, Fuad Qəhrəmanı da bastı da biraz haqq hesaba. Nəsə, haqq hesaba bastı getdi. Nəsə, belə. Cəhbəçilər, möhkəm olun. Kritik dönəmdə Qabil birlikdə olacaq, ona arxayın olun. Amma möhkəm olun. Möhkəm olun. Kritik dönəmdə necə ki, kritik dönəmdə cəhbə ilama dəstək verir, ha? Cəhbə hökumətə də devlətçilik nə bilim nə dəstək verir, ha?
kritik dönemde Qabil İlhamı yıxmaq üçün şeytanla da müqavilə edən Qabil dəstək verəcək, narahat olmayın. İlhamı yıxaq, sonrasını danışarıq. Sonrasını danışarıq. Elə deyirlər, siz siyasətdən bilmirsiniz. Sizin partiyə qabiliyyətiniz yoxdur. Nədən sizin partiyə qabiliyyətiniz? 86-cı ildən yaranıbsınız, 6 dənə prezident dəyişirsiniz. 6 prezident dəyişirsiniz. İsa Qəmbər, Vəzirov, Ayaz, Elçi Bəy, Heydər, İlham, eşələsək bir ikisi də çıxacaq bu ördən. 86-cı ildən yaranan cəbhə. Ən güclü partiya xalq cəbhəsi. Deməli, sizin çox təcrübəniz var. Yaxşı, aşıra bilirsiniz. Aşırda bilirsiniz. Bəy, İlham sizi əldən buraxar mı? Bəy, İlham sizi birinci yerdə saxlayır ki, lazım olanda İlhamı aşırdır, güya başqasını gətirirsiniz. Amma İlhamın o biri variantını, o biri sifətini gətirəcəksiniz. Və İlhama siz lazımsınız axı. Bir ikinci müxalifət obrazı da lazımdır axı, dünyaya göstərir ki, bax məndəki var, bax səslərini çıxardılar azmaz. Sağ olun, salamat qalın. Sağ olun, salamat qalın.